Azərbaycanda çox məşhur bir atmacı var. Hər gün patron, patron deyir. Adı nə idi onun? Mətanət. Düzdür, Mətanət. Tez onu yanıma gətirin. Patronumun xəbəri olsa sizə çox pis olacaq, açın əllərimi. O da bir patron var, o da bizim usta. Sənin patronun kimdir? Çantamı gətirsinlər, deyərəm. Mənim patronum budur. Yenə var? Var. Patron, deyəsən hədiyə olmuşam. Sən qazanmışsan İbrahim, sən sağlıq edin. Patron, vurun bunu. Yəndi silahı. Patronla nə ilə? Əsr patron budur. Patron tumları, tumların patronu.